Eksklüzif olarak Rumlük'te Assaytın Bar. Necat Karanur bu production takdim edir. Sevme çölün, sevme ürey amandı. Həkim deyir sevgürə ziyandı. Hər yetənə könül bağlamaq olmur. Hər qıza görə ürək dağlamaq olmur. Nə gülmək olmur, nə ağlamaq olmur. Sevgi yolu çox ağır imtihandı. Sevgi yolu çox ağır imtihandı. Sevmə könül, sevmə ürək amandı. Həkim deyir sevgürə ziyandı. Production takdim edir.